Bir səhər yuxudan durub, özünü uşaq görəsən. Görəsən hamı evdədir, ölənləri sağ görəsən. Qorxasan qaçıb gedələr, tez qapını bağlayasan. Geri dönüb içəridə bir təzə qonaq görəsən. Görəsən ki, qap qaradır, o qonaq başdan ayağa. Ondan başqa hamısının üst başını ağ görəsən. Pəncərədən içəriyə dola, dola gün işığı, içəridə boş-boş dayanan bir çıraq görəsən. Söndürəsən o çırağı, hamı birdən yoxa çıxar. İçəridə bir qara qələm, bir də ağ varlıq görəsən.